Azərbaycan Respublikasının Müdafiə Nazirliyi səfərbərlik üzrə hərbi xidmətə çağrılmış vətəndaşların təxris edilməsi ilə bağlı məlumat yayıb. Nazirliyin Facebookdakı rəsmi səhifəsində yerləşdirilən məlumatda deyilir ki, səfərbərlik üzrə hərbi xidmətə çağrılmış bəzi şəxslər, xüsusilə ailəli vətəndaşlar, sosial şəbəkələr vasitəsilə nə zaman ehtiyata buraxılaraq evlərinə geri dönəcəkləri ilə bağlı narahatlıqlarını ifadə ediblər. Müdafiə Nazirliyi tərəfindən onların ehtiyata buraxılması ilə əlaqədar sənədlər hazırlanıb və müvafiq qaydada aidiyyatı qurumlara göndərilib. Ağcabədi rayon icra hakimiyyətinin başçısının göstərişi ilə şəhər ərazisində yolka quraşdırılması sakinlərin etirazına səbəb olub. İcra hakimiyyətinin əməkdaşlarının iştirakı ilə şəhərin mərkəzi küçələrindən birində yolka quraşdırılır. Bu zaman bir neçə yerli sakin icra aparatının əməkdaşlarına yaxınlaşaraq yolkanın quraşdırılmasına etiraz ediblər. Sakinlər bildiriblər ki, yolkanın quraşdırılması vətən müharibəsində canından və qanından keçən şəhidlərin ruhuna hörmətsizlikdir. Daha sonra yolkanı quraşdıran şəxslər yolkadan şəhidlərin şəkillərini asacaqlarını bildiriblər. Son zamanlar bayram günlərində küçəyə çıxmaq qadağasının tətbiq ediləcəyi ilə bağlı insanlarda narahatlıqlar yaranıb. Məsələ ilə bağlı Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov belə bir məhdudiyyətin olmadığını bildirib. Mətbuat katibi deyir ki, bayram günlərində küçəyə çıxmaq qadağası ilə bağlı hər hansı qadağa yoxdur. Təqdim edilən Nazirlər Kabinetinin qərarlarında belə bir məhdudiyyət nəzərdə tutulmayıb. Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin Şuşa rayon idarəsinin yeni inzibati binasının təntənəli açılışı olub. Bu barədə DTX-nın İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. Tədbirdə Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi General Polkovnik Əli Nağıyev, xidmətin kollegiya üzvləri və digər hüquq mühafizə orqanlarının və ərazi üzrə qarnizonun yüksək rütbəli zabitləri iştirak ediblər.